Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Aktrisa Pərvin Abıyeva Instagram hesabında canlı yayında olub. Bir az xəbər verir ki, canlı yayın zamanı aktrisa bir sıra açıqlamaları ilə yenə də gündəmə gəlib. Belə ki, izləyicilərindən biri ona deyirlər, sənə ilişən oğlanlar bədbəxt olub. Düzdür. Aktrisa isə cavabında təbii ki, doğrudur. Mən aktrisayam, məni sevən oğlanlar bilməlidir ki, kimi sevirlər. Sıradan vətəndaş deyiləm ki, mən Azərbaycanda məşhur biriyəm sözlərini deyib.